bizim soğanımıza düzgün cevap verecek görəsən? Kim? Yok, çok sağ olun. İstəmirsin? Yok, çok sağ olun. İstəmir. Bağlı yapma. Yanacağa yok deyilsin. O yok dedi. İstəmir. İstəmir? Yok, yok. Hadi yok. Yok, yok da. Sabahınız xeyir olsun. Bəli, bugün bazar ertəsidir və gəlmişik sürücülərimizə, tıxarcıda qalan sürücülərimizə hədiyə verək. Bunun üçün isə gərək onlar bizim bircə sualımıza düzgün cavab versinlər. Getdik. Sabahınız xeyir olsun. Sabahım, sabahınız xeyir. Hədiyə qazanmaq istəyirsiniz. 10 litr yanacaq. Siri. Biz sizə sual verəcəyik. Əgər düzgün cavab versəniz, hədiyə qazanacaqsınız. Olar. Deməli, sual. O hansı sözdür ki, bütün lüğətlərdə səhv yazılır? Bilmirəm. Düşünün, düşünün. Variyyat da yoxdur. Yox. Bütün lüğətlərdə səhv yazılır. Bəli, bəli. Yadıma düşmür heç bir şey. Yadıma düşmür? Yox. Əslində, sualın özündə cavab var. Səhv sözünün özü. Səhv yazılır. Lüğətlərdə. Təşəkkür edirik sizə, uğurlar. Nəsə, kömək eləyə bilərsiniz. Nəsə? Kömək eləyirəm də, yəni. Artıq orada kömək var. Səhv necə yani? Yəni, səhv yazılır da. Ki, variant da yoxdur. Səhv yazılır. Hansı sözdür səhv yazılır? Nəsə? Bilmədiniz. Cavabı deyirəm, hazırsınız. Səhv sözünün özü. Dəhşətsən, nəsələ. Keçən dəvədə fili deyirdim, filin görəcəksin. Bütün lüğətlərdə səhv yazılır, ha? Bəli. Yalan deməyin. Yalan deməyin. Amma cavab... Səhv sözünün özüdür. Səhv sözünün özüdür. Ağıllı sözü. Göstərərsən, baxarım. Bilmədiniz. Gəlsən, bilmədiniz. Səhv sözünün özü. Səhv? Deyə bilmərəm. Bilirsiniz, amma demirsiniz. Yox, yəni deyə bilmirəm də. Yanacaq istəyirsiniz? Yanacaq. Sual veririk sizə. Əgər düzgün cavab versəniz, hədiyə qazanacaq. Aha, buyurun. Deməli, sual. O hansı sözdür ki, bütün lüğətlərdə səhv yazılır? Onu şair olar. O çoxdan şair olar. Biz nətən yarıq olar. Hansı şairdir o? Onu yalan deyərəm. Düzdəyində yalan deyərəm. Olub, elə bir şey olub. Amma yalan deyərəm. Sabahınız xeyir olsun. Sabahınız. Hədiyə qazanmaq istəyirsiniz? Bəli. Biz sizə sual verəcəyik. Əgər düzgün cavab versəz, bizdən 10 litr yanacaq qazanacaqsınız. Deməli, sual. O hansı sözdür ki, bütün lüğətlərdə səhv yazılır? Səhv sözün özüdür. Səhv sözün özüdür. Necə? Səhv sözün özüdür. Əminsiniz? Bəli. Dəqiq? Bəli. Bəli, düzgün cavabdır. Bəli, siz bizdən, axır ki, siz bizdən yanacaq məntiqəsindən 10 litr yanacaq qazandınız. Təşəkkür edirik sizə. Çox sağ olun. Sağ olun. Təşəkkür edirik. Bəli, bugünlük bu qədər. Ümid edirəm, bəzi sürücülərin üzündə təbəssüm yarana bildik. Gələn bazar ertəsi görüşərik. Hələlik!